çevrilməzdi. Bu qədər güclü dövlətə çevrilməzdi. Əgər elçi bən ideyalarını daşımasaydı, bugün cənab prezident Zəngəzur məsələsini, Göyçə mahalı məsələsini qaldırmazdı. Və bu qədər Qarabağ məsələsində israr etməzdi. Və Heydər Əliyev sağlığında Göyçə gölün olan həm yerlərimizlə görüşürdü. Qərbi Azərbaycanlarına, Xocalı qaçqınları ilə görüşürdü. Bu məhz Əbülfəz Elçibəy ruhunun, Əbülfəz Elçibəy əxlaqının göstəricisidir. Məhz Əbülfəz Elçibəy ruhu olmasaydı, Heydər Əliyev 60-cı illərdə məhz Qərbi Azərbaycanda Aşıq Ələsgərin 150 illiyini qeyd eləməzdi. Həmin o mentalitetdən danışan insanlar niyə Aşıq Ələsgərdən danışmırlar? Niyə Muğamdan danışmırlar? Niyə bizim dastanlarımızdan danışmırlar? Çünki bizim bu milli dəyərlərimizdən uzaqlaşdıranlar həmin o milli dəyərlərdən danışırlar. Və ona görə də mən Oğuz türkü olaraq, Azərbaycan türkü olaraq, Əfşar boyundan olan insan olaraq deyirəm, mənim atalarım, mənim dədələrim imperiyalar qurublar. Və həmin imperiyalar Hindistana qədər gedib çıxırdı. Biz elə qüdrətli dövlət olmaq istəyirik. Bu bizim haqqımızdır, bu bizim hüququmuzdur. Biz Türkmənçay müqaviləsi ilə o qədər neçə yerə parçalanmışıq ki, biz milli dəyərlərimizdən uzaqlaşmışıq. Rusiya imperiyası Azərbaycanı işğal eləməsəydi, Türkmənçay müqaviləsi ilə, Kürəkçay müqaviləsi ilə 28 apreli Azərbaycanın başına gətirməsəydi, 37-ci repressiyasını bizim başımıza gətirməsəydi, Xocalı faciəsini bizim başımıza gətirməsəydi, 20 yanvar Sumqayıt hadisələrimizin başımıza gətirməsəydi, Azərbaycanda rüşvətxorluğu Azərbaycana gətirməsəydi Rusiya imperiyası, Azərbaycanda siyasi məhbus problemini gətirməsəydi Rusiya imperiyası, Azərbaycan bundan artıq bu problemlərlə üz-üzə qalmazdı. Azərbaycanın bugün ən vacib məsələsi Zəngəzur dəhlizidir, Laçın dəhlizidir, Xankəndi, Xocalı, Ağdərə məsələsidir. Niyə bax bu məsələlərlə Sovet törtöküntüləri, Komünist partiyasından qulluq eləyən, o partiya biletini daşıyan Ayaz Mütəllibovun yaltaqları həmin bu vəziyyəti gətirirlər. Həmin bu vəziyyətə gətiriblər ölkəni. Ona görə də biz bu məsələlərə həssaslıqla yanaşırıq və nə feministlərin tərəfdarıyıq, nə də o qadınları öldürənlərin tərəfdarıyıq. Azərbaycanı bu qədər bölmək olmaz. Biri maskulindir, biri feministdir. Belə bir bölgü lazım deyil bizə. Feministlər də qəbul eləməlidir, maskulinlər də qəbul eləməlidir, cinayət törədən maskulinlər də qəbul eləməlidir ki, Azərbaycan xalqı qadın-kişi bərabərliyin tərəfdarıdır. Bu İslam dindən gələn, Xristiyan dindən gələn, Müsəvi dindən gələn, Azərbaycan xalqına aidiyyəti olmayan adətləri Azərbaycana yeritmək ən böyük cinayətdir, ən böyük bu xalqın millətin köklərindən uzaqlaşdırmaqdır. Biz ta qədimdən ən tolerant, multikultural dəyərlərlə yaşayan bir xalq olmuşuq. Heç bir xalqın dininə heç bir xalq deməmişik ki, mütləq atəşpərəst olmalısan, mütləq tanrıçılığa inanmalısan, mütləq şamanizmə yalmasın. Heç bir halda başqa xalqlara bu cür yer etməmişik. Baxmayaraq ki, dünyada böyük imperiyalar qurmuşuq. Media imperiyası qurmuşuq. Atabəylər imperiyası, Ağqoyunlular, Qaraqoyunlular, Səfəvilər, Əfşarlar, Qacar imperiyasını qurmuşuq. Və dünyaya ədalət gətirmişik. Dünyaya sülh gətirmişik. Dünya mədəniyyətini yaratmışıq. Və Nizami ilində, Nizami Gəncəvi əxlaqında olmalıyıq. Nizami Gəncəvinin Leyli Məcnun əsərindəki o sevgi, ilahi sevgi, tanrı sevgisidir o. O insan sevgisindən əlavədir. Biz Nizami ilində İskəndər kimi dünyanı fəth eləmiş böyük bir imperator ruhunda olmalıyıq. Bəli, İskəndər Azərbaycanı işğal eləməsəydi, Azərbaycanda demokratiya anlayışı, demokratiya təfəkkürü ola bilməzdi. Bu Yunan düşüncəsindən, Yunan fəlsəfəsindən gəlirdi. Əgər təbii ki, Yuli Sezar Azərbaycanı işğal eləməsəydi, Azərbaycanda Roma hüquq sistemi dayanan konstitusiya anlayışı, parlamentar respublika anlayışı Azərbaycanda ola bilməzdi. Bütün bunları biz yaxşı bilirik, tariximizi yaxşı bilirik. Amma bizi tarixi köklərimizdən uzaqlaşdıran Ərəb qiyafəli, Avropa qiyafəli, Rus kafalı insanlar bizə lazım deyil. Biz öz milli köklərimizə, milli dəyərlərimizə qayıtmalıyıq. Biz 30 ilə yaxın müstəqil bir dövlətimiz var, müstəqil ordumuz var, müstəqil prezidentimiz var, müstəqil parlamentimiz var, müstəqil bələdiyyəmiz var. Azərbaycan xalqı belirleyir, Azərbaycan xalqı seçir onları. Və konstitusiya bu hüququ verir bizə.
Belə bir halda niyə görə üzdən İraq Azərbaycanda əxlaqsızlığı, fahişəliyi təbii ki Azərbaycanda yeritmək istəyən Sovet törtöküntüləri Azərbaycanda bunu mentalitet anlayışı ilə, adı ilə pərdələmək istəyirlər. Nəyə görə? Bu millətə qarşı, bu xalqa qarşı ən böyük cinayətlərdən biridir. Bu xalq heç vaxt bağışlamayacaq. Bu Azərbaycan gəncə heç vaxt bağışlamayacaq sizin cinayətlərinizi. Qadınlara etdiyiniz işgəncələri, qadınlara etdiyiniz təcavüzləri. Adını qoyursunuz mentalitet, adını qoyursunuz namus. Bəs rəhmətlik Rasim Ocağovun çəkdiyi Bir Canıb Şəhəri filminə sizə dərs olmadı mı? Və bu filmdən özünün mahiyyətində mentalitet adı altında edilən cinayətlərə baxın. Qadın üstündə iki kişi bir-birini öldürür. Dəyərmi buna? Və bu böyük bir satiradır. Və Azərbaycan cəmiyyəti nə qədər ki teatra getmir, Azərbaycan cəmiyyəti nə qədər kitab oxumur, biz gəlirik kənarda izləyirik cəmiyyətimizi. Bizim millət kitab oxumaq istəmir, bizim millət mütaliə eləmək istəmir, bizim millət mariflənmək istəmir. Bəs bu problemi necə həll edilmək olar? Hansı mentalitet anlayışıyla bu məsələni həll edilmək olar? Və mən düşünürəm ki, hüquq-mühafizə orqanları hüquq çərçivəsində həll edə bilər. Amma cəmiyyət bunu milli dəyərləri ilə, öz millilər boyu formalaşmış, İslamdan öncə formalaşmış milli kökləri ilə həll etməlidir. Ona görə də mənim anlamda budur ki, bu bizim milli faciəmizdir. Və feministlər bunu əlində bayraq eləyib. Demokratik ölkələrə, demokratik dəyərlərə xidmət edən ölkələrə, Avropa ölkələrinə bu cür imic yaratmamalıdır Azərbaycan üçün. Azərbaycan Şərq və Türk dünyasında ən demokratik bir cümhuriyyəti 100 il öncə qurmuşdu. Qadınlara səs vermə hüququ verən bir ölkə idi. Siz baxın, 600 il səltənəti olan Osmanlı İmperiyası qadınlara belə təhsil hüququ tanımırdı. Qadınlara belə seçki hüququ tanımırdı. Qadınlar təhsildən yayınırdılar. Və bir dənə qadın bəstəkarı yox idi Osmanlı zamanında. Amma bizim tariximizdə müstəmləkə şəraitində belə bizim Şəfiqə Axundova kimi, Şəfiqə Məmmədova kimi, Sara Aşıbəyli kimi bir o təhsilli və qızlar məktəbini, Hacı Zənədin Tağıyevin tikdiyi qızlar məktəbində təhsil alanlar Azərbaycan Cumhuriyyətini qurdular. Və biz bugün parlamentimizin sədri qadındır. Siz feminizmlə danışırsınızsa, bu hadisələri, bu ülvi nailiyyətləri bizi paylaşmalısınız, aşılamalısınız. Siz qadın hüquqlarının pozulmasını, qadınlara qarşı edilən cinayətləri şişirdib, bunu bütün Azərbaycana şamil eləməniz düzgün deyil. Azərbaycan xalqına zidd olan, Azərbaycan xalqına yad olan dəyərlər olduğuna görə bu hadisələr baş verir. Bunu cəmiyyətə düzgün çatdırmaq lazımdır. Bunu fəlsəfə əsaslarla, ideoloji əsaslarla obyektiv çatdırmaq lazımdır. Dövlətin üstünə yıxmaq lazım deyil. Dövlət